vitamin şireleri, Kubanskaya semiç kayakları ve Bello yuyucu vasitelerinin sponsorluğuyla lezzet ofçusu başlayır. Salam, hər vaxtınız xeyir olsun. Mən Şeyh Mübariz sizi salamlayıram. Ləzzət ovçu verilişinə vitamin meyvə şirələri, Bello yuyucu vasitələri və Kubanskaya semiçkayanın sponsoru ilə baxırsınız. Bugün nə edəcək? Dönər ləzzət ovuna çıxacaq. Dönər bildiyimiz kimi Türk mətbəğinə aiddir. Kasab dönəri seçdik. Çünki kasab dönərdə hansı ləzzətlər vardır? Gəlin vaxt itirmədən bərabər bir yerdə baxaq, görək nə var. Biz hamburger çocuklarına yedirmeye geldik. Kasap döner. Aman, aman. Bu ne çiğdir? Bu 7 manat. Traliçadır. Evet. Traliçaya gel, traliça yok. Van liça diye. 3 sütten biri vurulduğu belli olur. Nasılsınız? Sağ ol, teşekkürler. Teşekkür ederiz. Kırmadığınız için bizi geldiniz. Bir profesyonel, siz de bir aşçı olarak Türk mutfağının vazgeçilmezi olan döneri daha iyi bildiğiniz için sizi davet etmek istedik. Siz de kırmadınız, geldiniz. Çok teşekkür ederiz. Çok sağ olun Savaş Bey. Aslında Savaş Bey bizi davet etti ki biz artık bir kulinar olarak, bir aşçı olarak davet etti. Bu davetle kabul ettim. Neyse, vakti bilmek istemiyorum. Görək dönərin hansı bir maraq yönləri var ki, insanlar bunu bilmir, bəzən fərqli yandan yanaşırlar, bəzən də insanlara da maraqlı gəlir ki, dönər hansı dərəcədə olmalı, necədir? Halbuki bunun dünya standartları var. Almanya, Avropa və Amerika'da belə dönərin standartlarını qəbul etmişlər və satış var. Yaxınlaşaq mı? Təbii ki, buyurun. Dönərin bişirmə qaydası, onun marinət olunma qaydası və eyni zamanda sürətli alovda bişən dönər doğru deyildir. Onun standartlarına görə alovla və onun istiliyin arasında olan 15 santima qədər olar. Bəzən dönər yerlər var ki, yapışdırırlar üst-üstə. Bu doğru deyildir. İç temperaturu minimumdan, yəni 3 və 2 dərəcədən başlamalı ta 85 və 100 dərəcə. Nəysə, biz indi baxaq görə temperatur dərəcəmiz nə qədərdir? 96 dərəcə. Bu 96 dərəcə, ümumiyyətlə 65 dərəcə ilə 85 dərəcə arasında, hətta belə 100 dərəcə, indi döndərib deyə vurdum. 96 dərəcə bu o deməkdir ki, ümumiyyətlə heç bir bakteriya, zərərli bakteriya qalmır. Bu isə yüksək dönər keyfiyyətidir. Və bu arada bunun 2 gündən bir marinət eləyib vurursunuz. Tabii ki, tabii ki. Gündə neçə dəfə dönər vurursunuz? Gündə 3 dəfə dönər takıyoruz. Kuru olmasın və tazə-tazə dönər olması için. Və 3 saat ərzində tüketilməlidir. Tabii, tüketilməlidir. Çox fazla ateşdə qaldığı zaman da zaten sizə biliyorsunuz bakteri üretir. Və daha kuru bir et olur. Onun için 3 dəfə dönər takıyoruz. Sabah öyle və akşam olarak. Eğer mən ilk dəfədir verilişdə xələt giymişim və icazə versəniz mən birbaşa ətin 2 gün öncədən marinat edirsiniz. Onlar tabii, dinləndiriyoruz əti, evet, dinləndiriyorsunuz. Və eyni zamanda bunu süsən demək istəyirəm ki, bəzən insanlar bu hər zaman marağında olurlar ki, bu necə marina oldu və bunu da baxaq, bilcək. Tabii ki, buyurun, mutfağımıza buyurun. Buyuraq. Ət emalat bölümündə ümumiyyətlə temperatur, yəni maksimum 13-14 dərəcə olmalıdır, yəni maksimum. Bəzi yerlərdə var ki, hətta soyuq odalarda hazırlanır. Arxa tərəfdə gördüyünüz kimi birbaşa ətin saxlanma yeri var və rəng kodlaşması olaraq da qırmızı lövhədən istifadə edirlər. Baxaq görə ustamız nələr edəcəkdir. Usta, buyur, siz özünüz haqqında bir kiminlə görüşürük? Ustamız kimmiş? Benim ismim Hakan. Hakan, aha. Şöyle söyleyeyim, biz etlerimizi burada alıyoruz kendimiz. Etleri yani sağken bir hafta dinlendiriyoruz. Yani kanını, suyunu hepsine bırakıyor. Etlerinizi
Hansı temperaturda, neçə gün, harda, necə qar, onu bilmək istəyirik. Şöyle söyleyeyim, Haladenik'de 2 ve 4 derece arasında sağlam bir şekilde dinlendiriyoruz. Askılı olarak. Askılı olarak. Aha. Askılı olarak dinlendiriyoruz. Suyunu bıraktıktan sonra onu tekrardan alıyoruz. Yani dincelir. Eti dinceldir. Dincelikten sonra alıyoruz böyle şu şekilde üzerindeki damarları, sinirleri komple temizliyoruz. Deməli bildiyimiz kimi ümumiyyətlə bu dəti 7 hissəyə bölünür. Burada isə sadəcə 42 nömrə istifadə olunur. Bu 42 nömrə isə dananın əzələnin alt bud əzələsi gedir. Yəni dırnaqdan üst tərəfdə olan əzələ 42 nömrə sayılır. İncik istifadə olunur. Digər 6 bölümü burada istifadə olunur. Adətən bu bildiyimiz bu əti biz Noel Ruslar və ümumiyyətlə Avropa ölkələrində Noel Noel əti də adlandırılır. Çünki onu xüsusi sarımsaqlı vişnəli içinə doldurub fırında bişirib sonra kəsib üzərinə içinə sarımsaq. Üzərinə ən son isə pomidor sosu əlavə edirlər və ya benzer sos vardır. O sosdan əlavə olunur. Geçsin, yine görüşeceğiz. Savaş Bey, geçelim. Artık biz əyləşdik. Stollarda biraz çok farklı. Belə eləyiblər ki, insanlar tez dursun. Mən bilirəm də, restoratorların fikrini bilirəm. Bir yumuşak rahat olanda ne inir adam? Çok oturur. Daha uzun süre. Ama böyle olanda bir de arkasını o kadar düz eliyorlar ki. Yine böyle eliyor. Dur git. Böyle oturdun dur git. Böyle. Çorbamız gelip. Çorba ne içiyordu? Mercimek çorbası. Mercimek çorbası 3.50'dir fiyat. 3 manat 50 lir. Evet. Süzme mercimek çorbasıdır. Evet aynen. Abi biri... İçerisinde sana... sebze de vardır. Ne var? Sebze de vardır sebze içerisinde. Sebze var ama. Evet. Savaş Bey, biri özünüzden danışın. Neçə ildir bu işdəsiniz? Niyə kasab dönəri Azərbaycanda açmağı düşün? Siz sloganı bilirəm. Hamburger çocuklarına, uşaqlarına, uşaqlarına yedirtməyə gəldik. Evet. Bəzən insanlar deyir ki, bu nə sloganı? Aslında dəhşətli bir reklamımız var. Çox sevirəm o reklamı. Evet, evet. Bir də xəncərlər Meksika papağan kəsir. Aynen, aynen. Amerikan futbol topu var. Beyzbol topu. Beyzbol topu köydə kəsir və yazır ki, biz hamburger çocuklarına evet. Yedirməyə gəldik. Kasabdır. Mükemmel. Yaygınlaştığı için Türkiye'de de aynı şekilde her yerde bu Amerikan yiyecekleri, bu fast food çok yaygınlaştı. Kendi geleneğimize ait yemekleri birazcık artık insanlar unuttular. Onlara tekrar aynı şekilde bu lezzeti devamını getirmek için böyle bir sloganla işe başlanıldı. Ben de 24 yıldır bu sektörde çalışıyorum. Yaklaşık evet tam bu ay bir sene oldu. Bir senedir de Bakü'deyim. Bu arada çorbamızı beğendim. Afiyet olsun. Hakikaten de güzel hazırlanmış. İçindeki baharatı, tadı güzeldir. Ama şorba ile beni aldada bilmezsiniz. Çünkü biz kasap dönere asıl döner yemeye geldik. Kesmez seni bir başkası. Bundan böyle kasap döner, bundan böyle kasap döner. Soslu kasap döner diye geçer bizim menümüzde. Ama isyanlardır. Yanında da bu garnirler vardır, öyle mi? Kartof kızartması. Normalde şöyle isteyen olduğu takdirde yanında çünkü bizde şey oluyor insanımız da yanında bir salat vesaire istiyor. İsteyen müşteriyle talep ettiği takdirde ücretsiz olarak bunlar getiriliyor. Ücretsiz olarak. Servis ediliyor. Bu güzel. Normalde porsiyonda da zaten kendisi içinde var. Bu bir porsiyon mu? Bu bir porsiyondur. Bunu bir nefer bitirir mi yani? Kişinin yemesine göre de etin gramajını ayarlıyoruz. Çöreğini özünüz mü hazırlarsınız? Çöreğini? Niye o fırın tendir istiydi? Niye istedi çörek vermediler bize? Onun orada da lavaş yapıyoruz ve porsiyonda ve dürümde kullanıyoruz. İskender'de bunun içindeki pidesi tereyağıyla kavruluyor.
altına seriliyor ve üzerine de yaprak döner konulup ondan sonra soslanıyor. Ama böyle bir şey var da döner yeme istiyorsan sen kasap dönere çıkarsın. Tabii ki şimdi içerisinde herhangi bir katkı maddesi yok bunların. İnsanlar, misafirlerimiz geliyorlar diyorlar. Hani bazı ortalama fiyatlara göre yüksek fiyatlarımız diyorlar ama ürünlerimiz gerçekten kesinlikle ucuz ve kalitesiz ürün, keyfiyetsiz ürün kullanmıyoruz. Zaten bu sizin özelliğiniz. Evet. Birçok ürün zaten kağızlarımız veya ketçap, mayonez hepsi Türkiye'den getiriyoruz. Dediğim gibi sadece ve sadece eti ve çöreği buradan temin ediyoruz. Ama fiyat sormuştum ya. Fiyattan önce oraya gelmek istemiyorum. Oraya gelmek istemiyorum. Şöyle söyleyeyim. Fiyatlar dediğim gibi gramajına göre değişiyor. Etimiz, dönerimiz 3.50'den başlıyor kıymeti. 6.40 çöreklerde. Şimdi bu ne kadardır? Bu yediğiniz 8 maaş. 8 maaş. Güzel. Hakikaten güzel. Ümumiyyətlə diqqət edirsiniz tamaşaçılar. Ortamda aile ortamı vardı. Sigara içilmez. Kesin. Alkol. Yok. Yani spirit içi istifade olmaz. Arka tarafta birazdan aparatımız saçar. Güzel. Ne var? Uşaqlar için uşaq eğlenceli bir bahça. Evet. Mini bahça böyle hazırlıklar. Validenler yormasın, uşaqlar orada eğlensinler. Bir növü dizayn olarak Amerika tarzı istifadə olunmuş. Yani yuxarının açıq tavan olması, ışıkların setki arxasından. Ümumiyyətlə Amerika'da böyle rəngi, mühçeye daha üstün gelir. Ama kasab böyle işin haqqını vermiş. Lavaş da isti tendirden çıkmış. Taze olarak hazır. Aman porsiyon döner. Bu arada abi bu ne fiyatı? Bu 7 manat. Yani şöyle söyleyeyim 5.60'dan başlıyor bunun fiyatı. Bismillah. Bu yediğimiz 7 manat. Tandırın o yanmasının sebebi sürekli olarak bu porsiyonlarda şu üzerindeki lavaşı, altındaki lavaşı taze olarak sıcak sıcak anlık çıkan lavaştır servis ediliyor. Abi mükemmel. Ayranımız da buz şimdi. Ayranı da kendimiz yapıyoruz burada. Bu defa gitmiştim İstanbul'da aynı. Hı hı. Kasap dönere gittim. Abi, ama size diyeyim mi? Biraz size gelmesin daha. Estağfurullah. Buran etin dönerin tadı oradan tattı. Yok, Azerbaycan'ın gerçekten hayvanların eti çok lezzetli. Kuzu da aynı şekilde evde istifade ediyoruz biz de. Kuzu da dana da aynı şekilde çok lezzetli. Abi Türkiye'de de lavaş böyle verirse ama Türkiye'de sanki kalın öyle biraz. Kalın olarak mı? Ama usta farkı olabilir tabii ki ama bu lavaşın inceliği ne kadar ince olursa o kadar daha lezzetli olur. Hani şimdi döner... Bir de mayalı hamur değil, mayalı hamur olmadığı için tabii. Lavaş daha yakışılır. Müşteriler ki. Lavaşı çok üstün veriyor yoksa normal bildiğimiz çöreklere? Yok, lavaş da çok tercih ediliyor bizde. Çünkü taze olarak hazırlandığı için lezzetli bir lavaştır ve gördüğünüz gibi de ince bir lavaş. Ondan sonra... Bunun yanında peynir özüz vermiş. Konsepte yok değil mi? Yok, evet konsepte yok. Ama bunun yanında bir de Ağdil'in peynir olup, bu i̇şte, lavaşla, ertine, peynir bir arada. Evet, evet, tereyağı, peynirli falan. İlçini atıştırmalık olarak, mesela kereyağı, lavaş falan, o da gider aslında. Gider aslında, tercih edilen bir şeydir ama işte kasap döner bir marka olduğu için... Öyle de ama... Onun standartlarına olmak zorundayız. Abi bu var da mesela... McDonald's... Hiç yerde... Pirinç pilavı vermir, düğü vermir ama Çin'de verir. Niye verir? İnsanlar bölgesel hitap edilir axı, daha çok istiyor ve ona göre. Tabii doğru. Burada yediğiniz aynı bu dizayn tabağını aynı şekilde Türkiye'de de bu şekilde yersiniz. Aynı kesip burada kartof, burada pomidor, turşu biber ve eti. Aynen bu şekilde ama turşu çok beğendim. Turşu çok güzel, Türkiye'den geliyor bunlar. Thank you.
Manat önerimiz neçiyədir? 3.50'den başlıyor fiyat. 3 manat 50 qəpik. Bak içi de dolu. Bir de bunun yanında menümüz var. İçecek ve kartof aldığı takdirde artı 3 manat da o şekilde bir menü var. Aha. Aynı zamanda da öğrencilere de bizim talebelere %20 indirimimiz var. Tabii ki. Bir de çattırma var mı? Tabii ki tabii ki. Çattırma servisimiz var. Saat 11'e kadar, akşam 11'e kadar çattırma servisimiz işliyor. Demeli, yakınlara çattırsın, uzaklara yok. Şöyle söyleyeyim, Gençlik, Nerimanova, sadece yakın derken bu bölgeye değil, Gençlik, Nerimanova, hatta kıymetine göre tabii ki Köroğlu'na bile götürdüğümüz oluyor biz. Ünvanı siz diyebilirsiniz mi? Harada yerleşir, necədir ki insanlara da rahat tabii olsun bir ünvana gelmek. Elimler, aynı Sultanova küçesindeyiz. Kıymetler uygun, kampanyalar var. Menü 3 azeni, sadece 3 azen daha ödeyin. Seçimizi kartof fri veya içecekle birlikte menü olarak alın. Güzel bir reklam şuarı vardı. Evet. Bəh, yenə gəldi. Bu çörək Türkiyənin baston çörəyidir, mini bastonu. Evet, evet, Türk çörəyidir. Bunu lezva, böyle atarlar fırında şişir. Ama evet, içinin ne kadar dolgun olduğunu bakın. Ama ne var, elə bunun dolgun olana ben bizim operatora belə verəcəm o yesin orada. Buş olsun. Ye, mən lavaşla istəyirəm, lavaşda evet gələr. Bildiğim kadar kasap döner 67 ildir faaliyet gösterir. Evet. Faaliyet hakkında ne oldu da niye kasap döner 1946 yıl. Bayağı uzun zamandır. Tabii tabii, tabii. Şöyle 1946 yılında Ahmet Sarıtaş kasap olarak mesleğe başlıyor. Kasapçılık yapıyor. O yüzden kasap döner. Tabii ki, tabii ki. İstanbul Üsküdar'da kasapçılık yapıyor. Hikaye buradan başlıyor. Ve ondan sonrasında zaten kasap döner ilk Türkiye'nin döner markası olarak dünyaya yayılmış tek markasıdır kasap döner. Şu an Kıbrıs'ta var, Bakü'de var. Yakın bir zamanda da Arabistan'da yatağı açılacak. Onun haricinde Türkiye'de toplam şu an için 37 şubesi bulunmaktadır. Güzel. Evet. Ben biraz evvel bildiğimiz çörekte geldi ama ben lavaşlı istedim. Sağ ol, teşekkür ederim. Çöreğin kıtırlığına bak. Adam evet, kesme istemir, kesme istemir. Qiyməti neçə yadır bu? 3.50. Bizdə dönərlərdə, qiymətlərdə, qramajlarda standart bir şey yox. Hani bir adam deyir 100 qram. Tabii ki, ben lavaşın içində 30 qram yemək istiyorum der. Kim istər ki 150 qram yemək istiyorum der. Hiçbir şekilde ona göre fiyatlanıyor. Sistemimizde zaten ona göre fiyatlanıyor. Birebir gepiğine gepik. O yüzden menüda tabii ki bilinmez. Belki 100 gramı net ziyade. Ona göre mesela 100 gramı 7 manat. 100 gram çok doyurucudur. 50, 70, 100, 120. Aynen, evet. Mesela 120 diyenler diyelim 2 tane ver 240 gram veriyor. Zaten belli. O deyilir 16, 40, 16 mark 80 gram. Tabii 16 mark 80 gram. Ben lezzet ovçusu olarak, ben bir şef mübariz olarak burada neleri gördüm. Uşaqla geldiğin zaman stolların üstünde planşet var ve orada da istenilen oyunlar vardı. Tabii ki. Uşaqlar rahat rahat vaxt geçirdiler. Hatta elə balacaların tək oynamaq değil, rahat da için baxça var. Yani rahat oynamaq için güzel bir şərait var. Böylərin dəlicəsinə ət yeməyə fast food. Burada tam yeri. Yiyəcə bir də qısa rahat aperatif yedin. Düşündün ki 30 manatım var veya 20 manat, 10 manat, 15 manat nəysə. Bunu götürürəm, gedirəm. Bir ailəcə bir ortamda yemək yeyirəm və harda yeyirəm kasab dönərdə.
vitamin meyvə şirələrinin istehsalını təmin edən meyvə bağlarındayıq. İstehsalın mənbəyi olan meyvələr ekoloji cəhətdən tam sağlam və təbii şəraitdə yetişdirilir. Hal-hazırda mən Azqıran Atan üzüm bağlarındayım. Ekoloji cəhətdən sağlam, %100 təbii şəkildə yetişdirilir. Azqıran Ata zavoduna bu meyvələr gedir və vitamin meyvə şirələri məhz bu meyvələrdən hazırlanır. Vitamin 100% təbiidir. Verişimizin sponsorlardan biri məhz Bello yuyucu vasitələrdir. Bello yuyucu vasitələrinə öz təşəkkürümü bildirirəm. Sərfəli qiymət, yüksək keyfiyyətlə xidmətinizdədir. Nəticəsi odur ki, süfrələrinizi, evdə olan bütün geyimlərinizi, rəngli və rəngsiz, ağlar da olsun, istər də rənglər olsun, hamısını bir anında tərtəmiz edir. O, avtomatiki vardır və eyni zamanda yanında yumuşaldıcı vardır. Kiçik bir büdcə ilə yumuşaldıcı və yuyucu maddəni bir arada əldə edə bilərsiniz. Bilirsiniz, gün ərzində yağ, ləkəli və digər kömür qarasından tutmuş qazan qarasına qədər üzərimə dəyir. Amma hər zaman da təmiz olurum. Çünki yalnız və yalnız mən Bello yuyucu vasitəsindən istifadə edirəm. Verişimizin sponsorlardan biri Kubanskaya Semiska yağlardır. Yağların vətəni olan Rusiyanın Krasnodar vilayətinin uçsuz bucaqsız qarğıdalı və semiska plantasiyaları, yəni sahələrində yetişdirilir və ravinə olaraq sıxılır və bu yağlar təmiz bir şəkildə bizə çatdırılır. Üstünlüklərdən biri rəngini dəyişmir, ikincisi qoxu gəlmir, üçüncüsü istifadə etdiyin halda kənara qoyub bir daha istifadə etmək şansın vardır və heç bir qoxu və ya keyfiyyətini dəyişdirmir, itirmir. Ən əsası da odur ki, bazarda olan çoxlu yağlarımız var. Nə üçün bu yağ seçsəz desəz, yalnız və yalnız keyfiyyət nişanı və bu keyfiyyət nişan göstərici hər bir yağda olmadığını siz də, biz də bilirik. Bunun üçün də artıq mən Kubanskaya Semiska yağlarını istifadə edirəm və çox razıyam. Şef mübarizə olaraq Kubanskaya Semiska yağlarına sözüm yoxdur, əladır. Vitamin şirələri, Kubanskaya Semiçka yağları və Bello yuyucu vasitələrinin sponsorluğu ilə Ləzzət Ovçusu reklamlardan sonra davam edəcək. Vitamin şirələri, Kubanskaya Semiçka yağları və Bello yuyucu vasitələrinin sponsorluğu ilə Ləzzət Ovçusu davam edir. Kubanskaya Semiska yağların, Bello yuyucu vasitələrin, vitamin meyvə şirələr sponsorluğu ilə. Mən Şeyh Mübariz Məhdəmdən sizə nələr hazırlayıb, nələr deyəcəm. Bugün Sezar salatını hazırlayacağım. Sezar salatı üçün istifadə edəcəm. Parmezan, kapers, anços balığı, suxarı əvvəlcədən hazırlanmış, sarımsaq. Əslində yumurta və sirkə və limon suyu ilə olur, amma ki, bizim süfrə bizi düşündü, heç kim sizi düşünmədi, bizim süfrə sizi düşündü və bizim süfrə mayonezindən istifadə edəcəm. Nəsə, təşəkkürlər hər kəsə. Qarğıdalı partladarkən necə partlatdınız bunu, necə hazırsa, ən yaxşı bir balaca yağ əlavə edirəm buna. Bax, görürsünüz və dərin bir qazanda qapağını qoyuram, qarğıdalı partladıram. Bu yağ isə yalnız və yalnız Kubanskaya Semiska yağından istifadə edirəm. İndi isə vaxt itirmək istəmirəm. Bəzən insanlar deyər ki, bu Sezardan, bu nədir, balıq qoxusu gəlir. Bu doğru deyil, çünki yəni, balıq qoxusu gəlməlidir. Çünki bu ançosdur, anços balığı. Ondan sonra kapers əlavə etdik. Buna çöl qarpız da deyirlər və ya çöl kəvəri də deyirlər. Gördüyünüz kimi kapers əlavə etdim. Görürsünüz. Və 2 diş sarımsaq. Parmezan. Sezar sosumuz hazırdır, gördüyünüz kimi. Sezar sosumuza kahıları və
iceberg çahı və ya icebergdən istifadə edə bilərik. Bıçaqla deyir, əllə bax bu şəkildə doğrayıb bura əlavə edirik. Amma xanımlara əziyyət olar deyə Sezar sosunun tam əsl orijinal qaydası deyil, biraz fərqli qaydada hazırladım ki, daha rahat olsunlar. Əsas məsələyə gəldik bunun üzərinə toyuğuna. Toyuğu hazırlamaq üçün toyuq filesini, yəni göğsünü, sinəsini bir gün qabaqcadan pul biber çəkirik, otu və ya orqana da istifadə edirik. Duzun və bir azacıq soya, çox az olursun çünki rəngi qara olur. Əgər rəngi sizi rahatsız edərsə, bir balaca limon suyu əlavə edə bilərsiniz. Və sonra isə onu yaxşı qızardırsınız. Biraz parmezan pendiri üstünə əlavə edirəm. Parmezan pendiri burada ən vacib amillərdən biridir. Və bu arada səhər-səhərdə gətir aşağıdan Xeybər. Nə hazırladınız Xeybər? Milli səhər yeməyi hazırladı. Milli səhər yeməkdə bizə xüsusi olaraq bal, qaymaq, süzmə, şor, zeytun növləri və nehrə yağı, qoz, əncir, əriç qurusu, pendir, biber, zəri, yəni gilas pomidor və təzə qaynadılmış yumurta, buyurun, bu müştərinindir, gözləyir. Əvvəlcədən istifadə etdiyimiz ərzaqlar nələr oldu? Anchos, papers, parmesan, əvvəlcədən hazırlanmış suxarı, sarımsaq, çahı, yumurta, sirkə və limon suyu əlavə olunacaqdır, amma olunmadı. Niyə? Bizim süfrə bizi düşündüyü üçün. Bizim süfrədən istifadə etdim. Mayonezindən və çahı və ya icebergdən istifadə edə bilərsiniz. Bu isə bizim Sezarımız. Və verilişimizin sponsorlardan biri məhz vitamin meyvə şirələrdir. Vitamin meyvə şirələrinə öz təşəkkürümüzü bildiririk. Vitamin meyvə şirələri tam yerli məhsuldur və eyni zamanda doğal təbiətin qoynunda yetişdirilən meyvələrdən hazırlanırdı. Yəni, 100% əmin ola bilərsiniz ki, təmiz meyvə şirələrdir. İstəyirəm ki, bugün sizlər üçün sizəndə patladılmış qarğıldalıdan bir şeylər hazırlayım ki, uşaqlarınız da sevsin onu. Sizlər üçün də maraqlı olan, bunun üçün də əlbəttə, yalnız və yalnız mən qidam istifadə etdim. Yarı olmağın məqsədi istifadə etdim çox. Amma digərlərinə fərqli olaraq qidam qarğıdallar görürsünüz. Heç içində qalmayıb isti-isti. Amma mən istəyirəm ki, bunu birazdan eləməz fərqli bir şey hazırlayacağım bu qarğıdalı partlamışlarından. Sizlər üçün də maraqlı olacaq, buna görə siz izləyin. Mən isə buralar təmizləmək üçün yalnız və yalnız Bello yüzü vasitələrindən istifadə edəcəyəm. Biraz əvvəl dedim, mətbəğimizi təmizlədik, Bello yüzü vasitəsindən mətbəğimizi çəkimli etdik. Amma biraz əvvəl qarğıdanı partlatdıq, hazırdır. Buna görə də qidama təşəkkür edirəm. İstəyirsiniz ki, sağlıqlı həyat yaşayasınız. Mənə dəstək olan qidama, siz də dəstək olun. Qidama öz təşəkkürümü edirəm. Yalnız və yalnız sağlıqlı olduğu üçün qidam istifadə edə bilərsiniz. Və eyni zaman bizim süfrədən olan çili, yəni acı sos, narlı sos, barbekü sos, şefin, şef mübarizinin yeməyin daha ləzzətli olmasının səbəblərindən biri elə məhz odur. Siz də o ləzzətlərə sahib olun. Bax, burada nə var?
Gördüğünüz kimi qarğıdalı var. Biraz evvel qidamdan qarğıdalını partlattım. Süsən qeyd edim, Şef Mübarizin hazırladığı qidalar müştəriyə təqdim olunmur. Yalnız ve yalnız bunu sizlere göstermek için hazırlayın. Bak gördüğünüz kimi kozu buraya əlavə etdik. Bu arada istəyirəm ki Mado'da yeni kampanya var, milkshake. İstəyirəm bir dənə ondan gəlsin. Siz də baxın, sadəcə və sadəcə 5 manatdır. İnanırsınız ki qış ayı ilə yay bir arada sintez ediblər. Mükəmməl ləzzət ortaya çıxıb. Milkshake gəlsin baxın. Sizler için Sezar salatı, partladılmış qarğıdalı istifadə etdik. Biraz farklı oldu. Uşaqları çayla içer, böyle yiyer. Səhər yeməyindən sonra saat 11-də uşaqlar için atıştırmalıq ola bilər. Və bu arada mən xüsusən qeyd edirəm ki, bunu mən demişəm, yenə də deyirəm, mütəxəssislərdən də soruşmuşam. Yəni bilmədiyim şey demərəm. Kalsium olaraq dənli bitkilərdən ən zəngini düyüdür, bitti. Qreçka düyü qədər zəngin deyil. Körpələrimizə nə edirik? Bir gün qreçka üyüdülmüşü veririk, südlə, manla hazırlayırıq, qaynadırıq. Bir gün düyü. Yəni, artık siz bilərsiniz. Və bu arada mikşerkimiz gəldi. Dostlarınızı götürüb, gedib Mado'dan bu gördüyünüz dondurmanın mikşerki sadəcə 5 manata əldə edə bilərsiniz. Ləzzətlidir. Dadına mən baxıram, qalanına isə siz baxarsınız. Mado'ya təşəkkürümü bildirirəm. Sadəcə və sadəcə operatorumuz davam edir. Çox ləzzətlidir. Siz də bu aylar, bu kampaniyalardan yararlanın, Mado'ya gəlin. Təşəkkürlər Mado. Gözəl bu hava ilə, gözəl ləzzətlərlə əgər bir arada olmaq istəyirsinizsə, Mado'nu seçin. Verilişimizdə mənə dəstək olan Bakı İnoksana öz təşəkkürümü bildirirəm. Gördüyünüz kimi istənilən mətbəximdə hər zaman mən Bakı İnoksandan istifadə edirəm. Bakı İnoksan hər zaman yüksək keyfiyyət, yerli mal və büdcəyə uyğundur. Siz də Bakı İnoksana müraciət edin, artıq pullarınız özünüzdə qalsın. Təşəkkürlər Bakı İnoksana. Və eyni zamanda məhəbbət düyləri və qidam, bunlara da öz təşəkkürümü bildirirəm mənə təşkilatı dəstək göstərdiyinə görə. Kubanskaya Semiçkaya ağları rahatlıkla istifadə edə bilərsiniz. Sadəcə və sadəcə onu bildirmək istəyirəm ki, qoxu gəlmir. Qızartma istifadə etdiyiniz zaman içinizə və istifadə etmə imkanınız var. Bizim süfrəyə təşəkkürümü bildirirəm. Hər zaman mənə dəstək olub. Bugün ola bilsin bizim süfrənin switchilisini istifadə etmədim. Amma mayonezini istifadə etdim. İndi isə vaxt itirmədən biz verilişimizə ləzzət ovuçusuna davam edirik. Vitamin meyvə şirələrinin istehsalını təmin edən meyvə bağlarındayım. İstehsalın mənbəyi olan meyvələr ekoloji cəhətdən tam sağlam və təbii şəraitdə yetişdirilir. Hal-hazırda mən Azqranatan üzüm bağlarındayım. Ekoloji cəhətdən sağlam, %100 təbii şəkildə yetişdirilir. Azqranata zavoduna bu meyvələr gedir və vitamin meyvə şirələri məhz bu meyvələrdən hazırlanır. Vitamin 100% təbiidir. Verişimizin sponsorlardan biri məhz Bello yuyucu vasitələrdir. Bello yuyucu vasitələrinə öz təşəkkürümü bildirirəm. Sərfəli qiymət, yüksək keyfiyyətlə xidmətinizdədir.
Nəticəsi odur ki, süfrələrinizi, evdə olan bütün geyimlərinizi, rəngli və rəngsiz, ağlar da olsun, istər də rənglər olsun, hamısını bir anında tərtəmiz edir. O, avtomatiki vardır və eyni zamanda yanında yumuşaldıcı vardır. Kiçik bir büdcə ilə yumuşaldıcı və yuyucu maddəni bir arada əldə edə bilərsiniz. Bilirsiniz, gün ərzində yağ, ləkəli və digər kömür qarasından tutmuş qazan qarasına qədər üzərimə dəyir. Amma hər zaman da təmiz olurum. Çünki yalnız və yalnız mən Bello yuyucu vasitəsindən istifadə edirəm. Verilişimizin sponsorlardan biri Kubanskaya Semiskaya yağlardır. Yağların vətəni olan Rusiyanın Krasnodar vilayətinin uçsuz bucaqsız qarğıdalı və Semiska plantasiyaları, yəni sahələrində yetişdirilir və ravinə olaraq sıxılır və bu yağlar təmiz bir şəkildə bizə çatdırılır. Üstünlüklərdən biri rəngini dəyişmir, ikincisi qoxu gəlmir, üçüncüsü istifadə etdiyin halda kənara qoyub bir daha istifadə etmək şansın vardır və heç bir qoxu və ya keyfiyyətini dəyişdirmir, itirmir. Ən əsası da odur ki, bazarda olan çoxlu yağlarımız var. Nə üçün bu yağ seçsəz desəz, yalnız və yalnız keyfiyyət nişanı və bu keyfiyyət nişan göstərici hər bir yağda olmadığını siz də, biz də bilirik. Bunun üçün də artıq mən Kubanskaya Semiskaya yağlarını istifadə edirəm və çox razıyam. Şef mübarizə olaraq Kubanskaya Semiskaya yağlarına sözüm yoxdur, əladır. Bu da bizim profesyonelimiz. Sağ olun, teşekkür ederim. Beraber yiyeceğiz. Görüntüsü mükemmel. Bunun altında elə bilirsin belki ciğer kebabı çizdirdiler. Yok, düğüdür, düğü. Ama güzel düğü süzüklər, baxacağım. Döneri, bu ne siyadı? Bu da 6.60'dan başlıyor. Abi ya 7'de ya 6.5'de yani bu 60 falan 10 kuruş nereden bulacağız? Niye el etmişsiniz? Fiyatlandırmalar işte değişiyor bu şekilde. Çünkü maya değerine göre bir fiyatlandırma veriliyor. Normalde bunun içerisinde %15 kuzu eti vardır. Geri kalan %85'i de dana etidir. Ama şeyde ise çağ çabak deyse yatay. Onun keçi ve kuzu etinden vurulur. Evet, evet. Hiç dana eti vurur mu? Yok, yani dediğiniz gibi evet. Seversiniz mi onu da? Çağ kebabı güzel olur, evet çok güzel. Abi, dönerleriniz maşallah olsun, çok güzel, başarılı. Çok beğendim. Teşekkür ederim, afiyet olsun. Traliçe'de? Evet, traliçe tatlısı. Normalde bunda şeydir traliçe tatlısında içerisinde 3 tane, 3 çeşit süt olması gerekiyor. Süt var. Evet, şimdi süt var. Üzerinde karameli vardır. Koyun, keçi ve dana. Camış sütü. Ha, camış. Ha. Camış. Aha. Şey bir tatlıdır, hafif bir tatlıdır. Rahatsız etmez. 2-3 dilim de yeseniz diğer tatlılar gibi rahatsız etmez. Bu Arnavut mu tatlısı oldu? Boşnak. Boşnak'ta evet. O bölgenin. Bu evet. Son yıllarda 2-3 sene falan oldu. 2 yıl oldu yani. Oldu evet. Çok meşhurlaştı yani. Çok meşhur. Türkiye'de de öyle. Her yerde traliçe tatlısını bulmak mümkündür. Bunu farklı şekillerde yapıyorlar. Biz karamellisini yapıyoruz. Çikolatalısı, frambuazlısını yapan yerler de var. Ama farklı. Bu karamelle daha yakışır. Karamel yani. Daha iyi. Evet. Kaymak ve karamelle daha evet. Yakışır. Evet. Burada mı hazırlıyorlar ya? Biz kendimiz hazırlıyoruz bunu, ustalarımız hazırlıyor. Ama güzel de hazırlanmış yani. Evet. Çok şirin olan da insana vurur yani. Doğru. Bu daha yakışır. Evet. Başka ne şirinliyatlarınız olur ümumiyyatta? Bizde bir de künefe olur. Bunun kıymetli neticede sonra künefeye geçer. 3.50. 3 manat anlık. Evet. Bəs künefe neticede? Künefe 6 manat. Dondurma ile verirsiniz. Dondurma üzerine dondurma ve fıstık rendesiyle birlikte servis edilir. Bunlar aynı şekilde de çarptırılmada da bunlar da paket dahil olarak mi? Dahildir. Hepsi dahil. Ama traliçen çok güzel hazırlamışsınız. Beğendim. Afiyet olsun. Çok sağ olun. Ama Türkiye'deki de yemiştim. Kasap döneri traliçen. Çok beğenmiştim. Bu da yakışıdır.
aynı reçeteden hazırlanıyor. Tabii ki usta farkı muhakkak ki vardır. Her ustanın farklı bir lezzeti vardır. Bu da bizim ustalarımızın hazırladığı triyaçet attığımız. Güzel. Ama bu etten sonra, bu dönerden sonra sanki adamı rahatlatır şimdi. Tabii şimdi et bir miktar yedikten sonra daha sonrasında üzerine ağır bir tatlı rahatsız edebilir. Herkesin bünyesine tam kaldıramayabilir bünyesi. Evet ama. Evet. Bu hafif bir tatlı. Rahatsız etmez. Çocukların da sevdiği bir tatlıdır. Güzel bir şekilde yapılırsa emekten sonra güzel tercih edilen bir tatlıdır. Bunun tercihinde üç tür süt olmağına bakmayalım. Sizde diyorsan üç tür değil. Yok, bunda şimdi... Burada bir sütle işi bitirmişsiniz. Yok, burada... Adam belli ediyor. İçinin ince irmiği daha güzeldir. Hı hı. Zaten bunun unu bile çok farklı olur. Tabii tabii, bunun içerisinde. Ama Savaş Bey, bak döner filan hamısı yerinde. Bak ben diyelim, bundan daha yakışı traliçe Bakı'da yememişim. Afiyet ama olsun. Ama traliçe yok, tehliçe demek olar bana. Yani çünkü bir sürü dişler bize. Abi, dönerimiz mükemmel. Yani gerçekten de iki de öldür, hakkını ver derler. Çok teşekkür ederiz, afiyet olsun. Mükemmel. Ama bu traliçaya gel, traliçe yok, van liçe diye. Van liçe, evet doğru. Çünkü üç sütten biri vurulduğu belli olur. Hı-hı. Ben bilirim siz de atı sözlüsünüz. Ona göre de bilmek isterim, bu bir sütten hazırlanır. Evet, normalde dediğim gibi normalde üç sütten yapılması gerekiyor. Yani. Ama bulunması biraz zor olduğu için, güç olduğu için o üç sütü aynı anda birleştirmek, bunun içerisinde inek sütü var ve özel krema kullanıyoruz. Kaymak. Evet, onun lezzete, aynı lezzete erişsin diye. Hamurunun tabii kıvamını da muhakkak ki tutturmak gerekiyor. Tabii. Yani ama dediğiniz gibi tek sütte, evet, siz hemen anladınız orayı. Ona göre de bence van litre deseniz insanlar kabul eder. Evet. Gayet güzel. Ben size ve sizin rehberliğe. Çok teşekkür ederiz. Bu şirketin rehberliğine çok çok teşekkürümü bildiririm. Kasap döneri eyni lezzette, eyni keyfiyette bizim Azerbaycan'a getirmişsiniz. Bu işte çabası olanlara, eziyet olanlara teşekkür ederim. İşinizde daha bol bol uğurlar olmasını arzu ederim. İnşallah ki siz bu gelişe burger çocuklarına yani yedirmeye gelmişsiniz ve öyle de olacak. Öyle yani de devam edecek inşallah. Size bol uğurlar arzuluyorum. Çok teşekkür ederiz. Bizi kırmayıp geldiğiniz için çok teşekkür ederiz. Çok sağ olun. Çok sağ olun. Ayağınıza sağlık. Teşekkür ederim. Her zaman bekleriz. Sağ olun. Artık lezzetleri ovladık. Elbette siz lezzet olsun verilişine vitamin meyve şireler, bello yüzü vasiteler ve Kubanska Semizkaya olan sponsor ile bakırdınız. En esası odur ki değerlendirmemiz ekran karşısına gelir. Buyurun sizle tanışalım. Ben size sağollaşırım. Gelen hafta ile məhz bu vaxt görüşürüz. Helalik. Vitamin şireleri, Kubanskaya Semiçka yağları ve Bello Yuyucu Vasitelerinin sponsorluğuyla lezzet ofçusuna baktınız.